Bu gün şəhid ailələrinə yardım və yuğlanım müttahəfiəsi İctimai Birliyi Azərbaycan Respublikası qeyri hökumət təşkilatının dövlət dəstək aqreditliyinin maliyyə dəstəyi ilə Yeni Azərbaycan Partiyası Nizami rayon təşkilatının aksalında şəhid ailələrinə dəstək layihəsinin son tədbirini keçirdi. Layihənin əsas məqsədi layihə çərçivəsində şəhid ailələri, qazilər və müharibə veteranları haqqında Hüququ baza adlı kitabın çapı və təqdimatıdır. Sonra çıxış üçün söz Şəhid ailələrinə yardım və hüquqların müdafiəsi İctimai Birliyinin sədri, layihə rəhbəri Rövşən Ağamaliyeva verildi. Rövşən müəllim şəhidlərimizi 1 dəqiqəlik sükutla yad edilməsini xahiş etdi. Sükutla yad etməyə xahiş edirəm. Allah razı olsun. Rəşad Məhəmmədov çıxışında bildirdi ki, hər zaman şəhid ailələrinin yanındayıq. Rəşad Məhəmmədov şəhid ailələrinə dəstək layihələri və gördükləri işlər haqqında geniş məlumat verdi. O bildirdi ki, Azərbaycan Respublikasının prezidentinin həyata keçirdiyi uğurlu əməliyyatlar nəticəsində 30 il həbsətində olduğunuz torpaqlarımız işğal altından azad oldu. 44 günlük vətən müharibəsində şəhid olan oğullarımızın qisası antiterror əməliyyatları zamanı alındı. Azərbaycan öz suverenliyini bərpa etdi. Vəvhəşə Məhəmməd layihə əsasında həyata keçirdiyi kitabını təqdim edərək kitabın önəmindən danışdı. 90-cı il daçiqətə gəldikdən sonra görürlər 3 sentyabrda şəhid adanı əbədləşdirilməsi haqqında böyük bir sərsənmə yaşanadı. Onun içində sosiallar var, iqtisad var. Hər bir sərhədə də bəyir, var, hər şey onun içində. Ancaq bunların çoxunu siz bilməzsiniz də görə, kimlə də fərqləndiyinizə buralarda bilirsiniz. Bundan sonra Çara Prezident öz rəisi il bəyi hər il səhildə imzalayır. Şəhidlərə qazərə adlandı. Daha sonra çıxış üçün söz aprel şəhidi Fəhrəddin Qurbanlının atası Seyfəddin Qurbanov və şəhid İlkin Əhədovun atası Qəlämşah Əhədova verildi. Həmrəylidir, onlar barədə çox Hər zaman ağrını, acını ürəklərində daşıyan şəhid analarına söz verildi. Analar da öz sözləri ilə bildirdilər ki, 44 günlü Qətal müharibəsində qəhrəmancasına vurularaq şəhidlik zirvəsinə uçulan oğullarımızla fəxr edirik. Heç vaxt bizim şəhid oğlumuzu unutmurlar. Bu şəhid anaları, bacıları o vaxt olur ki, bizim şohrlərimiz yaddan çıxır. Sonra idarə təşkilatının sədrləri Goranboy və Naftalan rayonunun səlahiyyətli nümayəndələri Kamalə Rüstəmov və Abşeron rayonunun səlahiyyətli nümayəndəsi Enura İskəndərova gördükləri işlər haqqında geniş məlumat verdilər. Əziz şəhərliyi, anaları, ataları, siz özünüz də bir qəhrəman valideynlərsiniz ki, bu cür qəhrəman nümunələr dünya Hicnə istəmir. Sadəcə mənalı mənəvi dəstək bir şərikdanası olduqlarını bir ömür unutmayım. Yəni şəhid qılar deyə hər zaman bizim yaddaşımızda olsun. Hər zaman şəhid ailələrinin yanında olan qan donor mərkəzinin idarə heyətinin sədri Fuad Rəsul bildirdi ki, şəhid ailələri bizim baş tacımızdır. Onlar bizə evladlarınızın əmanətidir. Biz hər zaman sizlərin yanındayıq. Əlimizdən gələn dəstəyi sizlərə verməyə hazırıq. <laughs> yaşlılar deyir. Allah hiç kəsər. İstəməzmi bu ağrı, ağzına qismət biləcəm zərfli. Hər zaman şəhid ailələrinin yanında olan, onlara dəstək verən, şəhid ailələrinə yardım və hüquqların müdafiəsi İctimai Birliyin Qadınlar Şurasının sədri Nəcibə Ağamaliyeva öz fikirlərini şəhid anaları ilə bölüşdü. Yaşasın Azərbaycan Sonda təşkilatın nəzarət-təftiş komissiyasının sədri Niyaməddin İbrahimov geniş çıxış edərək şəhid ailələrinin fikirlə münasibət bildirərək qeyd etdi ki, biz şəhid və qazilərimizin sosial problemlərini aradan qaldırmaq üçün cənab prezident İlham Əliyevin sərəncamlarından irəli gələn bütün məsələləri yerli icra strukturu ilə əməkdaşlıq edərək aradan qaldıracağıq. Biz 18 ildir rəsmi olaraq fəaliyyət göstəririk. Yəni, 18 il. Keçəsi ağırlıq kesən an oldu. Biz ə, ə, əksər təşkilatlarımızın əksəriyyəti orta məktəblərdə çalışırıq təhsil ozoparında edək. Çünki nə vətənpərvərlik, şəhidlərin ruhunu momaqdan başa düşür. Sonda təşkilatın qadınlar şurasının sədri Necibə Ağamaliyeva kitabları şəhid ailələrinə təqdim edərək bilgə xatirə şəkli çəkdirdilər. Günay Ateyeva Zəfər TV 44